Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Avropa Şurası Parlament Assambleyasının Azərbaycana qərəzli ikili standartlarla yanaşması heç kimə sir deyil. Bəllidir ki, Azərbaycana qarşı ədalətsiz münasibət bu təşkilatın əsas davranış xəttinə çevrilib. Bunu sübuta yetirən bəzi məqamlara toxunmaq istərdim. Bu sözləri Milli Məclisin deputatı Oktay Əsədov özünün Facebook səhifəsinə bildirib. O, qeyd edib ki, 19 il öncə, 2001-ci ildə Azərbaycanla yanaşı Ermənistan da Avropa Şurasına üzv qəbul olunarkən, münaqişənin sülh və dinç yolla həll olunmasını üzərinə öhdəlik kimi götürüb. Amma 20 ilə yaxındır ki, Ermənistan nəinki üzərinə götürdüyü öhdəlikləri yerinə yetirib. Ümumiyyətlə, münaqişənin həlli istiqamətində bir addım belə atmaq istəməyib. Həmişə həll edici məqamlarda müxtəlif bəhanələrlə danışıqlardan qaçıb. Ötən müddət ərzində bu prosesin monitoringi də aparmağı öz üzərinə götürmüş Aşpadan hansısa qətiyyətli mövqe, prinsipial addım atıldığını görməmişik, deyə Oktay Əsədov əlavə edib. Aşpanın Azərbaycan üzrə həm məruzəçilərinin Dağlıq Qarabağdakı qanunsuz rejimin keçirdiyi uydurma seçkilərə loyal yanaşmasının qurumun işğalı legallaşdırma cəhdinin göstəricisi olduğunu vurğulayıb. Sonda isə millət vəkili Aşpanın fəaliyyətini gözdən keçirməli olduğunu, ölkəmizə qarşı ədalətli mövqe ortaya qoymalı olduğunu bildirib. Milli Məclisin Regional Məsələlər Komitəsinin sədri Siyavuş Noruzov parlamentin bugün keçirilən plenar iclasında kimlərinsə qanunu pozması nəticəsində insanlar xəstələnirsə cərimələr daha da sərtləşdirilməlidir, deyə bildirib. Vətəndaşlar 30 qəpik verib maska alsın və cərimə ödəməsin, deyən Siyavuş Noruzov hər bir vətəndaşı intizamlı olmağa çağırıb. Novruzov koronavirusla əlaqədar şayə yayanlar barədə də ölçü götürülməli olduğunu bildirib. Stat. Bəziləri sosial şəbəkələrdə yazır ki, pandemiya yoxdur, bunlar barədə ölçü götürülməlidir. Bəziləri hətta belə bir informasiyalar yayır ki, siz qanunu pozun, cənab prezident və Mehriban xanım Əliyeva həmin cərimələri ödəyəcək. Evin üstündə çıxıb domino oynayan şəxsin cərimesini niyə prezident və xanım ödəməlidir, deyə Siyavuş Novruzov bildirib. Son bir neçə gün ərzində sosial şəbəkələrdə SMS icazədən gün ərzində iki koddan yalnız birindən istifadə etməyə icazə verildiyi bildirilir. Vətəndaşlar qeyd ediblər ki, artıq həkimə getmək üçün icazə aldıqdan sonra iki kodu üzrə marketə keçməyə icazə üçün müraciət etdikdə onlara imtina qərarı göndərilib. Asan xidmətin mətbuat katibi Elmur Niftəliyev açıqlamasında sui-istifadə hallarına yol verildiyi üçün artıq SMS-i icazə sisteminə limit qoyulduğunu bildirib. Bu barədə vətəndaşlara dəfələrlə müraciət edərək sui-istifadə hallarına yol verməmələrini xahiş etdi. Dini söyləyən Elnur Niftəliyev bu səbəbdən də SMS icazəyə limit qoyulduğunu və gündə bir dəfə istifadə etmək olduğunu vurğulayıb. Qeyd edək ki, bir neçə gün öncə 8103 SMS icazə sisteminin fəaliyyətində dəyişiklik edilib. Belə ki, artıq vətəndaşlar tərəfindən müvafiq kod üzrə müraciət olunduğu zaman cavab SMS-i 15 dəqiqə ərzində gələcək. Koronavirus infeksiyasının yayılmasının qarşısını alması məqsədi ilə Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad şəhərlərinin və Abşeron rayonunun ərazilərində tətbiq edilmiş sərtləşdirilmiş xüsusi karantin rejiminin pozulmasına görə son sutka ərzində nəqliyyat vasitələri ilə hərəkətdə olan 1940 nəfər, İnzibati Xətalar Məcəlləsinin 211.1-ci sənişin daşımada istifadə olunan taksi və avtobuslarda tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə edilmədiyinə görə 205 nəfər, həmin məcəllənin 211.2-ci və eyni əməlləri il ərzində təkrar törədilməsinə görə məcəllənin 211.3-cü maddəsi ilə 5 nəfər olmaqla ümumilikdə 2150 nəfər hərəkət iştirakçısı inzibati məsuliyyətə cəlb edilib. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsindən verilən məlumatda bildirilib ki, qeyd olunan müddət ərzində Bakı-Quba yolunun 52-ci kilometrliyində yerləşən karantin keçid postundan 55-i rayon, 50-si paytaxt istiqamətində olmaqla 105, Bakı-Şamaxı-Yevlax yolunun 31-ci kilometrliyində yerləşən postdan 55-i rayon, 155-i paytaxt istiqamətində olmaqla 210, Bakı-Qazax-Gürcüstan yolunun 65-ci kilometrliyində yerləşən keçid postundan 450-si rayon, 300-ü paytaxt istiqamətində olmaqla 750 nəqliyyat vasitəsi geri qaytarılıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.